BMT'nin Cenevre'de keçirilen iclasında İran Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan gözləmədiyi durumla qarşılaşıb. İran Xarici İşlər Nazirinin rəhbərinin BMT'nin iclasında çıxışı başlayan kimi müxtəlif ölkələrin diplomatları və nümayəndələri Molla rejiminə etiraz olaraq salonu tərk ediblər. Deyim ki, İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan BMT'nin İnsan Hüquqları üzrə Şurasının 52-ci sessiyasında iştirak etmək üçün Cenevrədə səfərdədir. İnsan hüquqları və İran. Yəqin ki, bu iki ifadəni lüğətə antonim kimi də daxil eləmək olardı. Baxaq. This is the walkout. The Islamic Republic representative is defending what he has said. Bi şarafa, xicalat, xicalat. Bache kosha. Hands off Baluch people, hands off Iranians.